It's very good organization. Çox yaxşı təşkilatçılıq var. Hər şey ideal düşünülüb. Böyük şəhəriniz, dadlı yeməkləriniz var. Çox gözəl şəhərdir. Şəhər bizə maraqlı gəldi. Azərbaycanda olmaq xoşdur. Buranı bəyəndik. Xoş münasibət göstərilir, çünki dost xalqlarıq. Sizin metrodan istifadə etdik. Hər şey çox möhtəşəmdir. Sevimli şəhərdir, maraqlıdır. Hava gözəl, ətrafdakı insanlar mehribandır. Gözlədiyimdən daha fərqli gəldi bura mənə. Çox şəhərlər görmüşəm. Bura qədimliyi ilə seçilir. Çox gözəl yerdir. Binalar, memarlıq üslubu. Çox güman ki, biz yenidən bura gələcəyik. İnsanlar mehriban və qonaqpərvərdilər. Bakıda olmağı çoxdan arzuluyurdum. Birinci dəfə gəlmişəm Bakıya. Biz F1 azərkeşləriyik. Şəhər möhtəşəm və gözəldir. Arxitektura qədimliyi ilə seçilir.